Milli Qurtuluş günü Azərbaycan tarixinə xaosdan sabitliyə tənəzzüldən inkişafa dönüş nöqtəsi kimi düşüb. Bu əlamətlər gün illə bağlı bir sıra tədbirlər keçirilib. Bakı Dövlət Universitetində Milli Qurtuluş Günü münasibətilə konferans keçirilib. Tədbiri giriş sözü ilə açan universitetin rektor akademik Abil Məhərrəmov bildirib ki, tariximizə Milli Qurtuluş Günü kimi daxil olan 1993-cü ilin 15 iyun günü onu qiymətləndirənlər, dərindən dərk edənlər üçün çox əzizdir. Vətəninin xalqını sevən həmin çətin ağırlı günlərin dəhşətlərini yaşayan, hadisələri gözləri ilə görən insanlar bilir ki, bu əsl qurtuluş tarixidir. Bu tarixi yaradan isə yenə də Azərbaycanın inkişafında, müstəqilliyində, gələcəyində müstəsna rol oynayan, daim xalqını arxalanan və xalqa arxa olan ümummilli lider Heydər Əliyev olub. Respublika Aksaqqallar Şurasının sədri Milli Məclisin deputatı Fəttah Heydərov ulu öndərin müstəqil dövlətimizin möhkəmləndirilməsində və dünyada tanıdılmasında tarixi xidmətlərini vurğulayıb. Heydər Əliyev siyasətin prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini bildirib. Millət vəkilləri Mübariz Qurbanlı və Musa Qasımlı da ümummilli lider Heydər Əliyevin layiqli davamçısı prezident İlham Əliyevin apardığı siyasətin uğurlu nəticələri kimi ölkədə iqtisadiyyatın, elmin, təhsilin, mədəniyyətin inkişaf etdiyini diqqətə çatdırıblar. Sonda Yeni Azərbaycan Partiyasına üzv olan əməkdaş və tələbələrə vəsiqələr təqdim edilib. Tibb Üniversitesi